Salam, xoş gördük. Bizim çəkilişlərimiz davam etməkdədir. Beləliklə, növbədən kənar parlament seçkiləri də suveren ərazilərimizin hər bir nöqtəsində keçirilir. Biz isə hazırda 23 saylı Nəsimi Səbai Seçki Dairəsi üzrə 12 saylı seçki məntəqəsinin ərazisindəyik. Bu seçki məntəqəsi isə 8 nömrəli tam orta məktəbin binasında yerləşir. Təbii ki, bu saatlarda da seçki aktivliyi müşahidə edilməkdədir. Yəni, üzvlər, həmçinin müşahidəçilər də seçki prosesini izləməkdədir. Elə bu məntəqədə olmuşkən, məntəqə sədri ilə də həmsöhbət olacaq. 12 saylı seçki məntəqəsinin sədri Aytən Baxşıyeva, xoş gördük. Aytən xanım, elə biz bütün məntəqələrdə olduğumuz müddətdə seçki aktivliyini öncədən soruşuruq. Seçki aktivliyi bu saata kimi necədir? Buyurun. Ümumiyyətlə, mən ilk növbədə qeyd eləmək istəyirdim ki, 1028 seçkimiz var və indi hal-hazırda 247, 248-ci çox aktivdir. Özünüz də izləyirsiniz, yəni ki, əhali gəlir, səs verir, aktivdir, 240-dan yuxarıdır. Belə çıxır ki, Aytən xanım, yəni bizim saat 10, 12 və digər saatlarda hesabatda daxil olan səs verməyə görə hazırda 240 səs verən hesabatı verilib. Bəli, bəli. Bəli və qeyd eləmək istəyirəm ki, bizdə ilk dəfə 4 nəfər 18 yaşına çatan var, bu il ilk dəfə səs verəcəklər və 16 nəfər ərzi ilə bizə müraciət edib, daşılan qutu ilə evlərinə gedəcək. Məntəqələrə gələ bilməyən şəxslər üçün. Bəli, bəli. Ən yaşlı seçkimizin 96 yaşı var. Hətta onlar da müraciət edəyiblər. Deməli, bir komissiya üzvü və iki müşahidəçi evlərə gedəcəklər. İlk gediblər, artıq gün ərzində gedirik. Aytən xanım, gün ərzində beynəlxalq müşahidəçilərin məntəqəyə gəlişi olub? Yəni? Bəli, bəli, olub. Artıq bir 6-7 nəfər gəlib. Bəli. Fikirləri necə olub seçki prosesinə? Çox gözəl. Hətta onlar gələndə də çoxlu seçki var idi. Çox gözəl geziblər, baxıblar, danışıblar, söhbət ediblər, hər şey yaxşıdır, qaydasındadır. Təşəkkür edirik, uğurlar, sarzuluyuruq. Təbii ki, seçki prosesini təqdim etmişkən, qeyd etdiyim kimi, üzvlərlə yanaşı müşahidəçilər də bu anı təqdim edirlər, daha doğrusu izləyirlər. Mən də həmin bu müşahidəçilərdən biri ilə həmsöhbət olmaq istəyirəm. Xoş gördük sizi. Salam, xoş gördük. Siz də səhər tezlərindən səs vermə başlayanların müşahidə edənlərdənsiniz. Bəli, səhər saat 8-dən buradayıq. Qənaət necədir, yəni bu sahada kimi? Kifayət qədər gözəl, şəffaf gördüyünüz kimi, sakitlik və hər gələn pərdələrin arxasında səsini verir və qutuya atır, gedir. Bir yəni, müşahidə missiyasını tam rahat şəkildə həyata keçirirsiniz? Tam rahat, tam gördüyünüz kimi normal şərait yaradılıb və qutular birbaşa gözümüzün önündədir. Şəffaf şəkildə davam edir seçkilər. Təşəkkür edirik, uğurlar sizə də. Bir daha qeyd edək ki, yəni, məsəl üçün 23 saylı seçki məntəqəsi üzrə, 23 saylı Nəsimi Səbai Seçki Dairəsi üzrə dairələrin 38-inin 12-si web kameralarından əhatələnmişdir ki, məsələ bu məntəqə də həmin web kameralarından əhatələnmişdir. Bizim də təbii ki, seçki prosesi ilə bağlı daha digər məntəqələrdən də məlumatlarımız olacaq. Hazırda bizim çatdıracaqlarımız bu qədər. Buyurun, söz yenidən sizdə.